Ötən gün Xəzər TV-də yayımlanan Təsir dairəsi verilişində qalmaqal baş verib. Qalanius.com xəbər verir ki, verilişdə ekspert qismində əyləşən Anar Vəzirovlu və vəkil Şəfiqə Nağıyeva arasında gərgin anlar yaşanıb. Anar Vəzirovlu bu qadında ləyaqət yoxdur deyərək Şəfiqə Nağıyevanın üstünə su atıb. Bu gün proqramda verilişin aparıcısı Lala Azərtaş ötən axşam baş verən hadisənin reklam fasiləsi zamanı çəkilən görüntülərini canlı efirdə nümayiş etdirib. Belə ki, canlı efirdə böyüyən qalma-qalda əvvəlcə vəkil Şəfiqə Nağıyeva və Anar Vəziroğluna su atıb. Kadrlarda Anar Vəziroğlu Şəfiqə Nağıyevaya yaxınlaşaraq onunla mübahisə edib. Mübahisə əsnasında şair vəkilin unvanına təhqiramiz ifadələr səsləndirib. Şəfiqə Nağıyeva isə "rədd ol" kəlməsini dilə gətirərək Anar Vəziroğlunun üzərinə yanındakı stəkanı götürərək su atıb. Əsəbiləşən şair eyni hərəkət etmək istədiyi vaxt digər vəkil ekspert tərəfindən qarşısalınıb. Sözü gedən görüntüləri təqdim edirik.